ki. İsmi Duhaniye, mermer küsün sen. Dost mehriban ya bir olar ya iki. Bir gün ölsem hamı değer. Hayıftı, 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 hayıftı. Canı yanaya bir olar, canı yanaya bir olar ya iki. Canı yanaya bir olar, canı yanaya bir olar ya iki. Senden çevrende fenaram, bülbülünem gülşeninden kenaram. Sen şöyle senden çevrende fenaram, bülbülünem gülşeninden kenaram. Her mecliste o tutuban, yanaram, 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 yanaram. Derde yanaya bir ola, derde yanaya bir ola ya. Kaşane layıktı o sürme, melin kırıp yüzümden çevirme. Hilal kaşane layıktı o sürme, melin kırıp yüzümden çevirme. Cuma diyer her yetene, sir verme, sir verme, sir verme, sir verme. Sir bile ya bir ola, sir bile ya bir ola ya. Sir bile ya bir ola, sir bile ya bir ola ya iki. Canı yanaya bir ola, canı yanaya bir ola ya iki. Derde yanaya bir ola, derde yanaya bir ola ya iki. Çok sağ ol Nermin. Çok sağ olun. Mənim əzizlərim, bilirsiniz ki Azərbaycanda iki müğənni var ki daim canlı oxuyub. Onlardan biri mənəm. Biri də ki Zeynəb Xanlarovadır. Yəni biz heç vaxt xalqı allatmamışıq. Mənim bütün mahnılarım, indi səslənən mahnılar hamısı canlıdır. Və indi istəyirəm, özünüz bilirsiniz ki mən xalq mahnılarını daha çox sevirəm. Çünki mən xalqın oğluyam. Yəni mən özümü heç vaxt xalqdan ayırmamışam. Gözəl bir mahnı gəlir Ələkbər Tağıyevdən. Buyurun, qulaq asın. Mən sizi çox yormayacağım. Aylı gecə sərin külək göyçəmən, ört yanımız ətir saçan yasəmən. Aylı gecə sərin külək göyçəmən, ört yanımız ətir saçan yasəmən. Ancaq məni heyrətlərə qərq edən, nə çiçəkdir, nə çəməndir, nə çiçəkdir. Sən, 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 ay gülüm, sən, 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 sən. Bir söz axır dodağıma dilimə,
səninə Bir söz axır dodağıma dilimə Canan deyil can bilirəm səninə Gecə gündüz bu sinəmdə döyünə Gecə gündüz bu sinəmdə döyünə Sen acırım sen acırım sen Çok sağ olun, çok sağ olun. Əzizlərim, mənim bugünkü konsertimə demək uzaq ölkələrdən də qonaq gəlib. Belarusiyadan məhz mənim konsertimə görə Natalya Başova gəlib. Moskvadan qonaqlarım var və Türkiyədən. Bilirsiniz ki, canım gözüm Türkiyə, mən Türkiyəni çox seviyorum. Mən istəyirəm onların dilində də onları təbrik eləyim. Sonra keçim sonuncu mahnıma, məndən sonra gözəl bir səhnəci gəlir buram. Deməli, дорогие мои гости, которые приехали из Москвы, из Беларуси и из Казани. Я вас тоже поздравляю с Новым годом. Желаю... Ой-ой! С 8 марта желаю вам счастья, успехов в творчестве и в личной жизни. Türklere de ben bir söz diyeyim. Abiler, ben sizi çok seviyorum. Ve size kalbimi veriyorum. Ben həmişə demişim, Türkiye benim ikinci vatanım. Türkler beni o kadar seviyor ki, hatta bütün neçə ülkesinde olmuşam Türkiye'nin, onların şehirlerinde, onların bakanları benim alnımdan öpüblər həmişə, belediye bakanları ki, bəs bizim ülkede kal, demişim, yok, yok. Hatta beni iqdırın fəxri vətəndaşı da seçiblər. Yani ben orada gedə bilərəm, burada gedə bilərəm. Yoldaşlar, mən indi istəyirəm sizə bir Emin Sabitoğlu'dan mahnı oxuyum, sonra gedirəm əynimi dəyişməyə. Əslində, mən hər mahnımda dəyişməliydim əynimi. Sadəcə kostümerlərimə bugün istirahat vermişəm. Ona görə biraz məndə alınmır. Beləliklə gəlsin Emin Sabitoğlu'dan gözəl bir lirik mahnım. Kaygısız kəpənəkli Çiçəklərin arasında Sənən şirin bir diləkli Güllər üstə uçan qaçan Bir qayğısız kəpənəkli Çiçəklərin arasında Sənən şirin bir diləkli Sorağını gül çiçəkdən alınca mən Gördüm yoxsa Kaçtım senin dalınca mən, dalınca mən gördüm yoksa Sorağını gül çiçekten alınca mən, gördüm yoksa Kaçtım senin dalınca mən gördüm yoksa Nəğmə deyir sənə güllər Yeləsdikcə narın narın Hər çiçəkdən min rəng alır Qızıl-qızıl qanadların Nəğmə deyir sənə güllər Yeləsdikcə narın narın Hər çiçəkdən min rəng alır Qızıl-qızıl qanadların Sorağını
yoksa. Sorabını gül çiçekten alınca mən gördüm yoksa. Kaşın senin dalınca mən, dalınca mən gördüm yoksa. Güller üstte uçan kaçan bir kaygısız kefenekti. Çiçekler arasında senen şirin bir dilekti. Güller üstte uçan kaçan bir kaygısız kefenekti. Çiçeklerin arasında senen şirin bir dilekti. Sorağını gül çiçekten alınca mən gördüm yoksa. Kaçtım senin dalınca mən, dalınca mən gördüm yoksa. Sorağını gül çiçekten alınca mən gördüm yoksa. Kaçtım senin dalınca mən, dalınca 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 mən gördüm yoksa. Gördüm yoksa. Yok yoksa. Kaçtım senin dalınca mən, gördüm yoksa. Yok. Yok. Yoksa. Yoksa. İnşallah mikrofon. Ay sağ ol. Gəlin bir də alqışlayaq İlhamı. Mən çox sevinirəm ki, hər biriniz onu bu qədər sevirsiniz. O bu sevgilərin bəlkə də 100 qatına layiqdir. Doğrudan da onu görəndə insanın üzünə bir təbəssüm gəlir. Buna görə çox sağ olsun, amma indi təbəssüm bir az da artacaq. İnşallah hazırlamışsan musiqini. Yəqin ki, hazırlamışsan artıq. İndi hər şey yaxşı olacaq. Teatrın 10 dəqiqəsi. Belə bir səhnəci ilə kişilərdən ibarət futbol komandası çıxış eləyəcək. Buyurun, qarşılayın. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının kişiləri. Ta-ka-ta-ra-ka-ta-tu-ka-ta-ra-ka-ta-tu-ka-ta-tu-ka-ta-ra-pa-ta-tu-pa-ta-ra-pa-ta-tu-pa-ta-ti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 -pa-ta